Salam izleyiciler, hər həftə olduğu kimi Lentazın canlı yayını salamlayırıq. Canlı yayımızda hər dəfə bir məşhur qonaq olur. Bugünkü məşhur qonağımız tanınmış müğənni İzzət Bağırzadədir. Hoş gördük İzzət bəy. Hoş gördük. Sən çox sağ ol. Təşəkkür edirəm. Minnətdaram dəvətin üçün. Çox olub söhbətlərimiz amma alınmayıb. Qismət bu günəymiş inşallah. Allah bu günə yazıb bizim görüşümüzü. Bu gün də oldu. Allahın köməyi ilə. Nəhayət toylara icazə verildi. Bir çox müğənnilərimiz şikayətlənirdi ki, bizim əsas gəlir yerimiz toylardır, el şənliklərdir. Bir çox deyəndi ki, elə müğənnilərin elə hamısı elə şikayətlənirdi, elə içimlə qarışıq. Yəni, təbii ki, hamının qazancı. Biz həm biraz bu söhbət olanda, danışanda müğənnilər biraz cəmaatın qınağına səbəb olurdu ki, cəmaat o dəqiqə deyirdi ki, hə, 3 gün işsiz qaldılar, 5 gün işsiz qaldılar. Ya bu tək ümumiyyətlə toy sistemi tək müğənnənin ziyanı dördür. Mən o vaxt belə bir şey paylaşmışdım. Sonra gördüm bu bir mənalı qarşılanmır da. Sən cəmaat biraz başqa cür reaksiya verirlər sənin fikri və səni başa düşə bilmirlər ya başa düşmək istəmirlər. Belə şeylər olur. Məsələn mən demişdim ki, bu şaldıq saraylarından, yəni toy sistemi, yəni toy sistemi yəni birinci cəmaatın yanına o dəqiqə müğənni gəlir. Müğənni. Müğənni qoy kənara hələ. Müğənni qoy kənara. Müğənnidən qabaq, məsələn mənim dostlarım var, kostyum dükkanı işlədirlər. 15 ay ərzində bir dənə dir dükkandan pəncəyə kostyum sata bilmədik. Çünki kostyum da kimə lazım? Gəl toy olsun ki kostyum satılsın da. Yəni toy olmayandan sonra o kostyumu kim alır? Hamı gedir elə belə eyninə bir cins şalvardan, köynəkdən, sarıçkadan bir şey alıb çəkir eyninə giyinib gəzir də. Amma kostyumu toyda gəlib alırsan, bəylər toya kostyum giyinir, bəyin dostları toya kostyum giyinir, bəyin atası, qudası, əmlər, dayılar, hamısı gəlib özlərində təzə bir kostyum alırlar. Deməli artıq məsələn geyim dükanları, sonra məsələn ərzaq məhsulları. Məsələn mənim bir neçə dostlarım vardı, eşidirdim onlardan, deyir ki, rayonda heyvandarlıqla məşğuldular, bütün heyvanlar yaşdaşıb, qocalıb. Yəni heyvana yemək vermirsən, ölür. Yemək də verəndə heyvan kökəlir də ət verir, şişir. Amma restoranlar da adətən quzunu neçə kilo alırlar? 10 kiloluq. 10 kilodan artıq quzunu almırlar. Heyvanlar da qalıb yaşdaşırdı. Yəni ümumiyyətlə bütün şaldıq sarayları hər sahəyə, məsələn mebel satılır, evə sən hər il gedib mebel almırsan ki, hər 6 aydan bir mebel dəyişmirsən ki. Bir dəfə mebel alırsan neçə il gedir və yaxud gedib tutaq ki, məişət əşyaları alırsan, qab yan alırsan, paltar yan alırsan, ya nə bilim nəsə xalacenik alırsan, soyduz alırsan, nə bilim nə alırsan, bunları bir dəfə alırsan neçə il işlədirsən də. Amma gəlin köçürdən adamlar cəhiz kimi bunları bütün mağazalardan bunlar satılır, mebellər satılır, qızıl əşyaları satılır, ərzaq məhsulları satılırdı, istəyir gəlin maşınlardır, gəlin paltarı dükanlardır, şirniyyat dükanlardır, fotoqraflardır, kameramanlardır, operatorlardır, musiqiçilərdir, mətbəxtə işləyən qadınlardır, ofisantlardır. Yəni bir dənə şaldıq evi gör nə qədər adamın, bir dənə şaldıq evindən 5000 adam yemək yer evində. Baxın, 2 il müddətinə toylar, el şənlikləri olmadı. 15 ay yəni. Hə? Necə dolandınız bəs? Mən ümumiyyətlə deyim ki, çətin, çox çətindir. Yəni hasan bir şey yoxdur. Ümumiyyətlə başı bu gün yəni yaşamaq çox çətindir. Çox çətindir hər şey. İstəyir sən ya bu gün də işləyirəm, mənim çətinliyim yoxdur. Yəni bu gün işlər başlayıbsa da belə artıq o işlər yoxdur. Yəni maşallah olsun sən özün bizim içimizdən birisən. Hər şey bilirsən, görürsən. Yəni əvvəllər məsələn toy sahibləri 300 nəfər, 400 nəfər, 500 nəfər, 800 nəfər, 700 nəfər toya adam çağırırdı və rahat da gedib müğənnini toya gətirə bilirdi. Məsələn, müğənni deyirdi ki, məsələn, filan qiymət çıxardı, bana rahat o pulu verirdi. Çünki artıq gələn qonaq sayıdı, çoxdur axı. Amma indi 150 nəfərdir deyə, o 150 nəfərlə bu günləri heç kim, heç başa-başa çıxa bilmir cəmaat, əziyyət çəkirlər. Yəni, çox dinləyənlər təsdiqləyər sözümü ki, bəli, biz toy elədik, məsələn, heç başa-başa güclə gəlib çıxırlar. O ki, qaldı ki, oradan əlavə bir pul 3000, 4000, 5000, nə bilim 6000 gətirib müğənniyə versin ki, gəlsən toyuma parkinan. Çünki elə onun 150 nəfərlik hesabı şotu axşam 5-6000 pul eləyir. Yəni 5-6000 də musiqiçi haradan verəcək? Yəni adam sayı çox olanda elə rahat olurdu. Amma indi zaten onsuz da bu bir aydır ki, açılıb. Elə də böyük bir qrandiozlu bir toylar yoxdur. Mən fikir verirəm, ən bərk gedən böyük şaldıq sarayları hələ də toylar eləmir.
Hələ də məsəl üçün elə şaldıqsa Ələvakin adını çəkmək istəmirəm. Yanından hər gün keçirəm, görürəm ki, hələ qarşısında bir dənə maşın görməmişəm. Baxın, bu müddət daha da uzansaydı, toylar olmasaydı, İzzət Bağırzadə hansı peşədən pul kazanardı? Bilmirəm ki, vallahi yenə dostlar sağ olsun, Allah bəzi dostların canını sağ eləsin. Sənət adamlarının ümumiyyətlə həmişə dəstək olan dostları olub. Düzdür, mən pandemiya vaxtında hələ mən kliplər də çəkdim. Hələ verilişdə açdıq biz pandemiyada. Bunlar indi başqa tərəfdən gələn maddiyyat idi. Yəni, mənim cibimdən xərclənən pullar deyildi. Yəni, mənim özümə qalsaydı, mən o işləri görə bilməzdim. Nə klip çəkə bilərdim, nə veriliş aça bilərdim. Çünki doğrudan da tək mən yox, hələ hamı. Artıq çox gördüm, hətta müğənnilərimizin demək olar bir 35-40% artıq ölkəni tərk eləmişdi. Üst tutdular Moskvaya, Rusiyaya və Rusiyanın bir neçə şəhərlərinə, ölkələrinə getdilər. Instagramda da baxırdı, maşallah gördüm ki, toylar var. Mənim özümü də dedilər, mənim orada bir-iki dostlarım var, köhnədən orada uşaqlar işləyirlər. Dedilər, mənə acı gəl də, sən də gəl. Dedim, valla uşaqları qoyub gələ bilmirəm. Yəni, uşaqları qoyub deyə gedə bilmədim, yoxsa mən də gedərdim işləməyə. Sadəcə uşaqlar məndə bilirsəm biraz balacadılar, həm də ondan da əlavə oğlan uşaqlarıdır, Allah sənə evladı saxlasın. Balacadılar, oğlan uşaqlarıdır, onları mən nəzarət edirəm, onları mən hər şeylərinə, bütün getməkləri, gəlməkləri, oxumaqları, nə bilim, nə düzdür, indi evdə ana var təbii ki, amma oğlan uşaqlar da məndən çəkinirlər. Sözlərini də mənə deyə bilirlər. Mən onlarla, mən bir neçə verilişlərdə bunları demişəm, mən onlarla çalışıram, yalçın dostluq edirəm, dostluq. Çünki mən onlarla dostluq eləməsəm, onlar fəsadları sonra pis olur. Oğlan uşaq da səndən gizlədəcək, gizlədəcək, gizlədəcək və qorxacaq. Bir də mənim o zəhimli atalardan xoşum gəlmir. O deyirləri, məsələn, söz var, üzr istəyirəm tamaşaçılardan, deyir, filan kəs atasından it kimi qorxur. İt kimi də, adam it kimi də qorxar. Yəni, bu söz mənə çatmır. Yəqin eşitmirsən də bu sözü. İt kimi qorxur atasından. Necə yəni it kimi? Atadan da it kimi qorxarlar. Bu söz, məsələn, mənə çatmır da bu söz mənə. Mən çalışıram uşaqlarla dostluq eləyim. Niyə? Çünki əgər bugün mən oğlumla dostluq eləyirəmsə, o mənə nəsə baş verə biləcək bir hadisəni artıq mənə danışır. Və mən də bir ata kimi, bir böyük kimi, bir dünya görünüşüm çox olan, yəni bu şeyləri keçmişəm də artıq mənim 45 yaşım var. Mən bu şeyləri biləcək bir insan kimi mən artıq o ona gələn fəsadın qarşısını alıram. Amma o mənlə gizlətsə, qorxsa, deməsə, gizlətsə artıq baş verən bir fəsad var. Ola bilər ki, mən onun qarşısını ala bilməyim. Ala bilməyəcək, biri görəcək ki, uşağın səsi polis idarəsindən gəlir və yaxud Allah eləməmiş, nə bilim, kimlərə qoşulub. Ona görə də uşaqla dostluq eləyəndə rahat olur, o sənə, onun qılığına girirsən. Mən məsəl üçün evdə uşağı bir dənə deyəndə ki, mənə bir dənə, oğlum bir dənə pultu mənə ver, verəndə deyirəm, mən çox sağ ol, təşəkkür edirəm, uşağa deyirəm. Mən uşağı ona görə demirəm ki, yəni mən uşaq, onun 10 yaşı var, 9 yaşı var, mən onu ona görə deyirəm ki, yəni o da artıq kiməsə deyəndə, o çox sağ olu desin. Məsəl üçün uşaq yemək yedirəm, nuş olsun. Ki o da mənə desin, o da kiməsə başqasına desin, gecə yatanda deyirəm, gecəniz xeyrə qalsın, səhər duram, deyirəm, sabahınız xeyrə olsun, ki o da bunları öyrənsin. O bir alimin yanına bir uşaq dərsə gəlir, həmişə bir axund olur, bunda evi balaca bir ev olur, yerdə oturur, tələbələrlə yerdə dərs keçir. Uşaq da balaca bir uşaq olur, 10 yaşında, 12 yaşında, həmişə içəri girəndə bu kişi bunu görür, ayağa durur. Uşaq deyir ki, müəllim, xahiş edirəm sizdən, mənə görə ayağa durmayın da, mən utanıram. Deyir, valla, mən sənə görə durmuram ayağa. Ayağa dururam ki, sən görəsən ki, böyük içəyə girəndə ayağa durmaq lazımdır. Yə, mən sənin üçün durmuram, səni göstərirəm. Yəni, biz bu şeyləri gerək onlara göstərək ki, çünki oğlan uşaqla bu günləri görsən, necə əxlaqsızlığa baş alıb gedir, görsən bugün nələr, bugün indi bütün sosial şəbəkələrdə əsasən bu dəqiqə narkotik maddələrdən daha çox söhbətlər gedir, açıq-aşkar narkotika çəkib, reklam edirlər, düz deyirsə o tutulurlar deyə. İnsan düşünmür, mən bunu çəkib paylaşıram, mənə tutacaqlar. Görünəcə düşüncəsiz insanlar var, onu çəkib paylaşır, səhər görsən tutuldular. Təbii ki, tutulmalıdırlar da, belə də olmalıdır. Yəni, bunlar artıq 1 deyil, 2 deyil, 3 deyil, 10 deyil, 100 deyil, minlərlə deyil. Artıq həddindən artıq çox deyil. Uşaqları gərək qoruyaq, nə qədər lazımdır. Mən də ona görə uşaqları qoyub getməyə söhbəti vardı. Amma bir az da belə davam etsəydi, bəlkə də gələcəkdim. Bəlkə, çünki indi mənim anam, atam da yaşlıdırlar. Təbii ki, onların da uşağa baxacaq, yəni o nəzarət eləyəcək, onların özünə nəzarət eləyən vaxtlarıdır, yaşlı adamlardırlar.
olmur. Ona göre de hele ki şükür Allah'a, hamd olsun Allah'a ki hele ki ben çalıştığım kadar çalıştım ki bir ter ele o atalarım köyüne bir misal verdir. Elin papağını velin başına, velin papağını elin başına. Böyle bir ter yola verdik. Hamd olsun Allah'a. Her bak, şey Allah'ın emridir. Oğul evladı böyüdürsünüz. Yani. Allah saklasın. Bak, gelecekdə ailə həyatı qurmaq istəyəndə onların seçimlərinə qarışacaqsınız yoxsa? Yalçın çox böyük söhbətdir bu. Çox ağır, çox dəhşət, çox böyük fəsadlar verə biləcək. Bu günləri mən toylar oxuyanda mən görəndə ki, bəy çox cavandır. Mən valla, mən hətta bəyin atası dostum olub, ərkim çatıb demişəm. Demişəm, sən bu uşağı niyə evləndirmişsən? Deyir ki, papası ölməyib ki, amma bəlkə səhər öləcəksən. Necə papa söylemiyorsan, Allah'la müqavilə bağlamışsan ki, ya, mən haçan öləcəm, ölüm mələyi haçan gəldi, gəlir də. Yəni bunu sən, axı heç kim suğurtalı deyil. Ya, uşağı, görsən 19-20 yaşı var, tez evləndirir ki, evlənsin, nə bilim, xəstə babası var, nə bilim, kimsə xəstədir, ondan tuha, belə olmaz axı, belə olmaz. Düzdür, mən özüm 31 yaşında ailə qurmuşam, mən demirəm, 31 yaşında ailə qursunlar. Ama Allah 19-20 yaşında da yok da. Axı bunlar hələ, o körpə diyor o hələ. Hələ o cavandır, çox uşağıdır. Hələ onun dünya görünüşü, onun hələ o institutu da qurtarmalıdır, bir işe girməlidir, işləməlidir, oxumalıdır, o çevreye çıxmalıdır, dostlar görməlidir, insanları görməlidir, dünya görünüşü biraz artmalıdır. Və sonra da görsən, belə statistikaya baxanda görsən, evlənən ailələrin çox hissəsi görsən, sonra boşanır. Niyə? Çünki çox erkən yaşlarında. Ailə qurdururlar. Biraz sərbəstlik verməyə demirəm, sərbəst uşağı bırax gedib nəsə eləsin. Xeyr, o da gedər sabahları elə bir adama ilişər ki, amma yenə də nəzarətdə saxlamaq lazımdır. Yəni kimlə istəyir ailə həyatı qura bilər, yoxsa yox? Ba, kimlə istəyir, yəni əsas bir sənədir. Yəni əsas odur ki, nəsli kökülü təmiz bir insan olsunlar, pak bir adam olsunlar. Amma bu gün məsəl üçün belə şeylər yəni yenə bir mənalı başa düşülməz. Mən uşaqlara bilmirəm, indi mən o günü görəcəm yoxsa yox ha. Mənim uşaqlarımın hələ ən böyüğünün 11 yaşı var. Hələ onların evlənməyinə hələ çox var. Bəlkə heç mən o günü mənə qismət olmayacaq. Bəlkə heç mən o günləri görməyəcəm. Hə. Mənim özüm də az yaşım yoxdur. 45 yaşım var. Bəlkə mən elə buradan çıxdım, başıma daş düşəcək öləcəm. Yəni həyatda biz müqavilə bağlamamışıq Allahla ki, bir söz vardır. Allahı özünə güldürmək istəyirsənsə gələcək planlarından danış. Biz elə gələcək planlarımızdan danışdıq ki, başımıza bunlar gəldi də. Oturub deyirdik, mən filan şey eləyəcəm. Filan 5 aydan sonra filan işi görəcəm. Mən filan konsert eləyəcəm, bu cür eləyəcəm, filan klipi çəkəcəm. Onu deyirsən saydığı say göfə. Ayın 4-ü məsələn biz mart ayının 4-ü idi. Bir hadisə haqqında danışdıq. O hadisə də olacaqdı Novruz bayramından sonra. Ayın 14-ü hamımızı soxdular evə ki, karantin başladı. Düzdür mü? Bütün planlar hamısı alt üst oldu da. Tek bizim yok ha, bütün insanların planları ne oldu? Hamısı alt üst oldu da. Hamısı ve məcbur oldu, razılaşdı, barışdıq. Çetin birinci, ikinci ay çox çətinliklər çəkdi, üçüncü ay, dördüncü ay. Sonra yavaş, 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 yavaş. Elə bir ki, insan robotlaşır da. Artıq səni ona uyğunlaşdırırlar ki, sən o mühitə. Bugün mən toylarda fikir verirəm. Toylar da belki kimi toylar deyil. Məsələn, əvvəl toylarda küçələrdə siqnal səsləri, gəlin götürdülər, maşınlar, siqnallar, musiqi, bloklarda çalğı, qiyamət, nə bilim nə. Heç onlar da yoxdur. Heç o səsləri də eşitmirsən. Toy başlayır, belə sönük bir toy olur. Güclə, bəlanla o insanları sən meydana çəkirsən. Ona. Toyda deyirəm ki, qudalara çağıraq, de ki, lazımdır. Sən niyə? Burdadırlar, burdadırlar da, valideynlər buradadır. Ha burada da qoy bir çağıraq, bir xeyr dua versinlər, bir danışsınlar, bir qonaqları qohum əqrabanı meydana çəksinlər, bir oynasınlar, bir rəqs eləsinlər. Görürsən ki, hamıdır gələn belə belə qəribə formadadır. Belə hamının hələ fikri tam indi bilinmir də hələ bax görsən yenə də təzədən cəmaat artıq indi deltadan söhbət gedir. Artıq cəmaat özünü kökləyir ona. Yəni bu necə insanları başa düşmək lazımdır. Necə ola bilər ki? Yəni İzzət Bağırov heç vaxt heç vaxt demez. Demirdim, onsuz demirdim. Az çox neysə deyəndə plandan danışanda deyirdim ki, onsuz deyirdim, o bir lətifə var, günlərin bir günü bir kişi arvadır ki, qapını bağlı gəlirəm, deyir, hara gəlsən, deyir, gedin biraz bazardan yaxşı bir quza əti alım, gətirin bir kebab çəkək. Arvad deyir ki, bir inşallah deyəndə, deyir, nə inşallah pulum cibimdə, ağılın başında bazarda, deyir ki, astronof qoyanda, gedib gələm də. Gedir biraz keçir, qayıdır, gəlir, qapını döyür. Arvad qapının tərəfindən deyir ki, kimdir? İnşallah ərindir.
kapını açır, görür el məyus, elinde heç bir setkada heç nə yoxdur, ne olub? Deyir, ne olacaq, geldim, ət alım, elimi attım, cümle gördüm, pulumu uğrayıblar. Yəni, heç bir şeyin haqqında, yəni, o kapını artıq arxasından deyir ki, inşallah ərində, artıq ümidi yoxdur ki, oradan içeri keçəcək yoxsa yox. Yəni, bugün biz ixtiyarımız yoxdur, gələcək planlardan ama danışaq. Bəzən insan öz xarakterinə uyğun, məsələn, deyə bilər ki, məsələn, mən bunu eləyərəm, ya eləmərəm, ya buna razı olaram, ya razı olmaram. Yo, eləyə bilərəm başqa şeydir, bunu bacararam. Bilirəm. Amma İzzət Bağırov razı olarmı ki, övladları show biznesdə olan bir xanıma alsın? Bana mən deyirdim ki, məsələn, istəmirəm uşaqlarım show biznesdə olsunlar. Mən bunu demişəm. İndi olub bilər kimsə mənə desin ki, bəs deyirdin istəmirəm. Oğlum bu hafta İzzət Şov'da mən mahnı oxuyur, Əli. Bilirsən, heç kimin qabağını kəsmək olmur. Uşaq, mən deyirdim ki, istəmir, mən istəyirdim. Mən məsələn deyirdim ki, mən Əlini filan sənətdə görmək istəyirəm, Mehdini filan sənətdə görmək istəyirəm, Rızanı filan sənətdə görmək istəyirəm. Üçü də indi başqa-başqa şeylərdən danışırlar. Məsələn, Əli kafasına takıp ki, mən müğənnə olmaq istəyirəm. Məni məcbur elədi ki, mən getdim onun üçün aranjman elətdirdim. O rock bir mahnı var. Çekmişik de verilişdə bu həftənin İzzət Şov'da Vüqar Abdulov'du, Hacı Nazim'di ve Gülay Zeynalov ve onlarla beraber oğlum Ali de çıxış edib düzdür bir nömrə oxuyub qrupa yaradı özü üçün rock qrupa, gitaristler zat belə. Yani artık məsələn Nazim mənə orada zarafat edir ki sənə qulaq asmaqdan bezi be. Yani mən tamam başka üslubda oxuyanam ama o görsən başka səpkidə, başka janrda oxumağa meyillidir. Və istədiyi getdim, studiyada yer götürdüm, oxudu, şirin də alınıb, gəldi, gördüm artıq efirə çıxmaq istəyir. Deyir, efirə mən də öz verilişimə saldım ki, bir dənə orada təqdim edim, hələ bir göstərim, görüm tamaşaçı bunu necə qarşılayacaq. Yəni, mən qabağını kəsmədim. Mən çox deyirəm, mən istəmirəm, mənim istəməyimləm deyir ki. Mən çox deyərəm ki, məsəl üçün, filan qızı alma, hə? Sevgidir də. Ola bilərsə, bax, onlar bir-birini elə sevə bilərlər ki, onlar, mən bir şey danışım, mən qızın adını çəkmək istəmirəm, ailəsi istəmirəm, ailəsi yəni, narazı olsunlar. Məsələn, Əli məktəbdə görürəm ki, məsəl üçün, hansısa bir qız var, məsəl ondan xoşu gəlir. Ona anasını deyir ki, mən uşaqdır ya, amma mən hələ də onu qarışa bilmərəm. Deyir. Çünki uşaqdır, ola bilər ki, bir vaxt gələr fikri dəyişər və yaxud məsəl üçün, ola bilər ki, davamlı olsun, elə o sevgilə də böyüsünlər, gəlib. Məsələn, nə qədər çox elə şeylər olub ki, mənim anam atam məktəbdən bir-birlərini, 6-cı sinifdən bir-birini seviblər. Və seviblər bir-birlərini, elə-elə də məktəbdə qutablar, sonra da ailə də qurublar. Atam əskərliyə gedib, gəlib, sonra da gəlib ailə qurublar, evləniblər və salam. Yəni, məktəb vaxtından görürsən ki, adam öz qrup yoldaşını, sinif yoldaşını ya sevir, sevirlər bir-birlərini, eşq yaranır aralarında. Və sonra da gələcədə görürsən ailədə qurular. Yəni bir sözü, sevgi sevsə, sevgisinə qarşı çıxmır. Həmən o sevgi, əsas yenə deyirəm, onun əxlaqı, onun şəxsiyyəti, şərəfi, vicdanı, mənliyi təmiz olsun, düz adam olsun, təmiz insan, əməli salih adam olsun, Allahını tanıyan, Allahdan qorxan adam olsun, Allahın qoyduğu əmrlərə qarşı çıxmasın. Yəni mənim davam budur. Yəni ki, bugün məsələn, Allah bizə bir çox şeyleri qadağan eləyibsə, amma biz əksinə qaçırırıq, qadağan olan şeyleri qaçırıq. Gedib onları eləyirik. Çünki həmişə şeytan çalışır ki, səni yoldan çıxartsın. Mənim bir sözüm var, məsələn deyirək ki, tutuq ki, içki haramdır da, haram şeydir. Amma gir mağazaya, bax ki, gör, içki olan şişələri necə gözəl fabrik düzəldir. Onun qutuları, onun etiketkaları, onun butulqalarının formaları düzülür mağazada, belə baxırsan, gözəl görsən. Düzdür, o şeytan əməlidir. Şeytan onu elə gözəl göstərir ki, elə gözəl şəkildə onu təqdim edir ki, alıcı. Sən görüb onu istəyirsən, alasan. Və alırsan, istəyirsən. Amma halbuki o haramdır. Hə? Mən, məsəl üçün, çalışdığım o şeylərdir ki, haram olan şeylərdən uşaqlar uzaq olsunlar. Kimisə sevirsə, qoy sevsin, qoy istəsin. Evlənmək istəyir, qoy evlənsin. Mən mani olmaram. Yenə deyirəm, çalışaram ki, əsas onun daxili təmizliyi, mənəviyyəti, əxlaqı yerində olsun, tərbiyəsi yerində olsun. Bunlar böyük rol oynayır. Yoxsa ki, filankəs müğənnidir, filankəs aktrisadır, o iş dəxli var. Bizim müğənnilərimiz dünyaya elə uşaqlar gətiriblər ki, elə insanlar var ki, valla elə xanəndələrimiz, elə müğənnilərimiz var ki, onların elə gözəl evladları var ki, xaricdə də oxuyurlar, təhsil də alırlar, elə biri sənin öz dostun Nadir Qafarzadə. Nə gözəl ailəsi var, nə gözəl evladları var.
Artıq eşitdim desən evladını evləndirmək istəyirəm. Nəsə dünən belişdə belə bir söz eşitdim. Yəni burada nə gözəl olsun da. Yəni, şərt, yenə deyirəm, əsas əxlaqdır. Allah sevgisidir, Allahın məhəbbətdir, Allahın qoyduğu qayda qanuna riayət eləməkdir. Ən vacib odur. Bugün keçmişə baxanda ən çox nəyə görə heyfislənirsiniz? Çox şey ya. Məsələn? 1-dir, 2-dir, 3-dir, 5-dir, nə bilim. Sənətinizlə bağlı. Səhətimlə bağlı. Sənətinizlə bağlı. Hə, sənətimlə, sənətimlə bağlı da. Mən məsələn, ikinci dəfə dünyaya gəlsəm, mən müğənniyi yox, başqa sənət seçərəm. Çünki biz müğənnilik, bilirsən, biraz bir çox şey alır ya adamdan. Çox şey alır da səndən. Çünki sən tanınırsansa, artıq sən özün üçün deyilsən, artıq sən hamı üçünsən. Və cəmaat da sənin hər şeyinə maraqlamağa başlayır. Mətbəxi bilmək istəyir, ailəvi bilmək istəyir, uşaqları bilmək istəyir. Adi Instagramda görsən, bir dənə tutaq ki, mən bir dənə mahnım qoyuram. Görürəm ki, məsəl üçün, tutaq ki, o 2000 nəfər adam baxdı ona. Uşaqların şəklini qoysan, görürsən ki, 15000 adam baxır. Yəni tamaşaçı da artıq bir sən başqa cür olub, çalışır ki, sənin dövrün tələbləri dəyişir. Dövrün tələbləri dəyişir. Məsələn, bir zaman vardı, bayaqları biz belə şey başlamaqdan qabaq deyirdin ki, mən uşaq idim, sən oxuyurdun, mən 45 yaşım var, 31-ci ilə keçirir ki, mən artıq müğənniyəm, oxuyuram. Mən 91-ci ildən efirlərdəyəm. Mən məsələn, bir dənə klip çəkirdim, 2 dənə təzə mahnı yazırdım. Bu 2 mahnı bir klipdən sonra mən tez bir afişa vururdum, konsert edirdim. Çünki bilirdim ki, zal belə olacaq. 3 günə bütün biletlərim satılıb qutarırdı. Əl oyunları idman kompleksi ki var, Tiblis Prospektdə. Ora 3 dəfə anışlaq dolub bu günəcən. Mən bunu çox rahatlıqla deyirəm. 3 dəfə ora zal partlama insanla dolub. Bir mənim konsertimdə onda 25 yaşımı qeyd elədim. Hətta belə bir yenilik eləmişdik orada. Ora böyüdü axı içərisi. Maşın da girir ora. O vaxt ağ limuzinlə, ağ kostyumda gəldim səhnəyə, çıxdım birbaşa. Bir Hüseyn Dəryanın, Allah rəhmət eləsin, qəni-qəni, Allah o bu dünyasını versin, günahlarını Allah bağışlasın, yeri cənnət olsun, dostum idi. Hüseyn Dəryanın konsertində oru dolub, anışlaq olub. Bir də İbrahim Tatlıses Bakıya gələndə oru dolub. Oranı başqa heç vaxt dolu görməmişəm mən. Olub 2000 adam olub, 3000 adam olub, amma 7000 adam ora heç vaxt olmayıb orada. Ora 7000 yer tutur. 7000 ora dolub 3 nəfərin konsertində. Məndə, Hüseyn Dəryada, bir də İbrahim Tatlıses'də. Yəni mən bu konsertləri indi belə verəm. Anşlaq konsertləri kim verə bilər? İndi Azərbaycanda kim verə bilər o anşlaq konserti? İndi konsert o stadionlar, məsələn bayaq bir şey də var. Nə də orada bulvarda var, Kristal Hall. Görürsən o boyda stadion, o boyda böyük bir konsert zalı tikilib, amma konsert eləyən yoxdur orada. Heç kim konsert eləmir. Ümumiyyətlə eləsələr o konsert zalını kim doldura bilər Azərbaycanda? Doldurmaq kimin konsertində o qədər adam İndi bu gün konsertlərdə anışlaq konsert, Röya konsert verir anışlaq. Röya konsert anışlaq olub doldura bilər. O doldurar. Sən, bir tək Röya? Bilirsən geri onda sən bir müddət ümumiyyətlə itəsən, hər şeydən çəkiləsən, onda doldurmaq olar. Bax, məsələn biz bu günləri, mən çünki müğənnilər indi əl çatan olublar da. Hə də, insanlar söhbət ondan gedir. Əvvəl mən onu danışırdım, sözümü kəsildi. Deyirəm ki, məsələn, mən bir mahnı çıxardırdım və ondan sonra konsert edirdim. Və bir mahnımla mən zalan ışılaq adam yığırdım. Çünki o məni başqa heç yerdə görə bilmirdi. Və ancaq afişamı görürdü, çalışırdı ki, televizorda reklamlarım gedən kimi, məsəl üçün, filan tarixdə 8 mart İzzət Bağırovun solo konserti 3 gün kassa açıq qalırdı, 3 gün. Mənim ən axırıncı konsertim olub 2016-cı ildə Yaşıl Teatrda. 2016-dan bu yana 5-ci ilə keçirir ki, konsert eləmirəm. Ona qədər eləyirdim. Ən axırıncı konsertim Yaşıl Teatrda olub. Bugün İTO Yaşıl Teatr artıq böyüdü. 2000 nə qədər yer tutur da. Saray da o qədərdir, Yaşıl Teatrda elədi. Amma əvvəl səni başqa yerdə görə bilmirdi. Tamaşaçı səni istəyən pərəstişkarım və səni konsertivə gəlirdi ki, səni görsün. Vallahi o səni tək oxumağa görə yox, səni görməyə gəlirdi. Sənə şəkil çəkdirsin, səndən avtoqraf alsın. Yəni indi müğənnilər hamısı əl çatan oldu. Hamımız əl çatan olmuş o da. Hamımız əl çatanıq. Məsələn, indi bugün klip çəkirsən, Instagram'a qoysan, YouTube'da çıxır, artıq gördülər. Və yaxud bir mahnı yazırsan, Instagram'da paylaşırsan. Nə bilim, bir klip çəkirsən, onu Instagram'a qoyursan. Nə edirsənsə artıq Instagram, hamı üçün Instagram olub bugün televizor kanalı. Görsəm,
Sənin izləyicin var orada. Məsəl üçün, bir 100 min sənə adam orada izləsin, artıq kifayətdir. Bəs niyə sosial şəbəkədə müğənnilərə qarşı elə bir xüsusi bir aqressiya var? Çox. İnsanlar aqressiya oldu. Səbəb nədir? Bax, bu aqressiyanı kimlər yaradıb? Bəzən o aqressiyanı yaradan elə, qoy elə biraz da özümüzdən danışım. Bəzən də elə özümüzünkilərdə təqsir var. Bəzən elə müğənnilər var ki, o aqressiyanı cəmaata qarşı yaradır. Məsələn, nə ilə? Məsələn, istirahətləri ilə, yiyib içməkləri ilə, bahalı-bahalı, məsəl üçün, maşınlarla, keyf məclisləri ilə, əyləncələri ilə. Çünki bugün çox aşağı təbəqədə yaşayan insan çoxdur da. Yəni, bütün bunları sosial şəbəkədə göstərdiklərinə görə? Gir mənim səhifəmə, gir, bax, bir dənə gör orada, bir dənə mənim süfrə paylaşmışam orada. Heç vaxt paylaşmaram, heç vaxt. Ən uzağı paylaşdığım onlar, səndən oturarım bir çay içəndə, yəni görüntüdə stəkanla çaydan başqa-başqa bir şey olmaz. Çay deyək, hamının evində var. Yəni bugün mən demirəm, mən qınamaq da istəmirəm və qınamaq heç mənim haqqıma da döyür. Hər kəsən özünə cavab deyilir. Amma bəzən görəm ki, sonra o şəkilləri götürüb başqa səhifələrdə paylaşır. Ola bilər müğənninin səhifəsində o sözləri yazmasınlar. Amma hansız bir səhifə, hansız bir sayt o şəkili götürüb paylaşır və orada cəmaat girib altına sözlərini rahat yaza bilir. Başlayır, təqqirin biri bir köbüydən. Hə, bəlkə birinin evində yoxudur, bəlkə biri çoxdan da nə bilim ət yemir, bəlkə birinin çoxdan da heç o toyuğu görmür, bəlkə biri çoxdan da o istəyir, mən də çox istəyirəm o nə bilim akvaparkda məsələn gedim uşaqlarımı dincəldim, aparım orada belə edeyim, heyl edeyim, məsələn mən də istəyirəm gedim Bodruma, Quş Adasına, nə bilim Antalya'da filan beş məkan, hamısı bunu istəyini gedə bilməyənlər də var. Bəzən özümüz bu şeyləri eləyirik, məncə valla indi bəlkə də, amma baxış da onlar yığır. Çox qəribədir ki, onlar da baxış yığır. Bəs götür bir dənə, gəl bir dənə buradan şəkil paylaşaq, 1000 nəfər ancaq like gələcək ora, ən çoxu. Amma bir dənə götür elə bir məkandan, elə bir geyimdə, elə bir yerdən bir şəkil paylaş, görsən 5000 like gəlir. Verişdən söz düşmüşkən, Xatirə İslam bir müddət öncə belə bir açıqlama verdi ki, verişlərin hansı mənə pul versə, onda efirə çıxacam. Mən zəng vurdum, sağ olsun, gəldi. Düzdür, məndən 3 gün qabaq Zaura çıxmışdı, Zaurun verilişindən çıxmışdı. Amma mənim verilişimə, Zaurun verilişindən qabaq biz çəkmişdik. Biz bir həftə qabaq çəkirəm mən verilişi. Verilişi çəkirəm, sonra veririk efirə. Hətta mən Xatirəyə söz verdim, dedim ki, Xatirə, narahat olma. Ödəniş oldu yoxsa? Yox, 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 əstəğfurullah, yox. Xatirə nə? Xatirə bizə haçandan biz başlamışıq. Mən 93-cü ildə, 94-cü illərdə oxumağa başlayanda, toylara gedməyə başlayanda, 94-də Xatirə ilə biz bir yerdə işləyirdik. Xatirə ilə biz bir şaldıq sarayında çalışırdıq, işləyirdik. Ümumiyyətlə, Azərbaycanda elə bir müğənnini varmı ki, ona efir pul versin, çağırsın onu? Əslində, hamıya pul düşür. İstəyir A klas olsun, istəyir B klas olsun, istəyir C klas olsun. Əslində, hamısının pul düşür. Sadəcə, bizdə elə bir şey yaranmayıb. Bizdə elə bir şey qurulmayıb. Məsələn, mən 93-cü ildə Türkiyədə qastrol səfərində olanda 7-17 ilə getmişdik. Barış Manço bizi dəvət eləmişdi, rəhmətlik. Onda da 7-7-7-dən 77-yə proqramı var idi. Azərbaycanda 7-17 elə partlamışdı ki, hətta Türkiyədə hələ o vaxt belə sərhədlər belə bu cür gediş-gəliş belə olmadığı bir vaxtda Türkiyənin bizdən xəbəri var idi. Və saytlar yox, YouTube yox, internet yox. Türkiyənin bizim kanaldan xəbəri, bizim verilişdən xəbəri var idi. Və Barış Manço bizə özəl dəvət göndərmişdi və bizi Türkiyə dəvət elədi 36 gün, bir aydan çox biz Türkiyədə qaldıq. Bütün şəhərlərində konsertlər verdik və 7-8 kanala çıxdıq verilişlərə. Hər kanaldan verilişdən sonra bizə qonorar verirdilər. Biz qonorar alırdıq. O pulu baxırdıq ki, bizə pul veriblər. Yəni, Azərbaycanda heç bir müğənniyə qanarlar verməzlər burada. Yox, bizdə dostluq yaranıb da, bizdə elə bir münasibət yaranıb ki, o yoxdur da. Məsələn, Yalçın mənim dostum mənim verilişə çağırır, mənim Yalçın mənim qanararımı verər. Mən Yalçınla nə qanarar söhbət edeyim ki? Və yaxud mən kiminlə o söhbət edeyim? Biz hamımız, bilirsən, burada Bakıda 5-6 kanal var, gündəmdə olan kanallardır. Və o kanalların da bütün işçilərinə, müğənnilər də, aparıcılar da, televizor rəhbərlərinə də hamı ilə gözəl bir münasibət var da. Hamı bir-birini tanıyır. Yəni bizdə o şey. İnanmıram ki, olsun. Əlinizdə belə bir imkan olsaydı, hazır ki, müğənnilərin neçə faizini efirə buraxardınız, ya buraxmazdınız?
Elə mənim verilişimə baxsan bilirsən, onu artıq sən bilirsən mən kimləri. Məsələn, ola bilər təkrar-təkrar müğənniləri çağıracağam. Bizdə 20-25%, 30% müğənnini oxuya bilir. Gəlin etiraf eləyək. Bax, sizin elə o vaxt o ifa elədiyiniz mahnılarda bu gün də qulaq asılır. Hə, bu gün də qulaq asılır. Amma bu gün çıxan mahnılar 1 ay, 2 ay, 3 ay sonra necə gəlib o şey olur? Şeyə düşür. Nədir? Trendə. Trendə. Bir həftədən sonra yoxdur, trendə necə düşür? Mənim mahnım var, bilirsən, onu əzbər bilirsən. Tabi bu dəqiqə operator qardaşımız da əzbər bilir. Küləyi hayan nənəsdi, kəmər belimi kəsdi. 95-də oxumuşam onu. Bilməyən adam yoxdur onu. Trend budur. Trend budur. 95-dən bu yana mahnı düşmür dəbdən. Trendi bugün olan mahnı bir həftədən sonra yoxdur. Trend yar aman yar deyə. Əzbər bilirsən o mahnını. Hamı da bilir. Bütün uşaqlar əzbər bilir o mahnını. Trend odur. Gör neçə ildir oxumuşam. Hələ də o mahnı öz saxlayır. Şoma oxumuşdum. Yaşım yolun yarısı. O mahnını bugün gəlib deyilər. Bir də onu oxu da. O mahnı 15 ildə oxu da xahiş edirəm. Səndən ayrı mahnı. Yaşım yolun yarısı. Bir dənə mahnı vardı. O vaxt oxumuşdum 92-də. Böyükləşək, uşaqlaşaq, məhəbbətdə biraz. O mahnını bugün gəlib onu mənə istəyir. Trend bab budur. Ki mahnı Bəyaz Gecələr mahnı, Səyyad Əlizadənin mahnısı. Bugün də toyda oxuyurlar onu. Bugün də o mahnı var. İzzət bəy, mən təşəkkür edirəm sizə ki, bu günləri gəldiniz, dəyərli vaxtınızı ayırdınız. Sonda Lentazın canlı yayımında izləyən izləyicilərinə sözünüz nə olardı? Mən özüm bu eləşə baxıram. Hamısına baxa bilməsəm də, bir çoxlarına baxıram və axıra qədər baxıram özü də. İndi qalma-qalı söhbətlər də olur. O da yəni müğənninin özündən asılıdır ki, sən özün ora gətirib. Bax, bugün niyə olmadı? Çünki o şərait yaranmır, mən danışıb-danışmıram o vaxtlardan, o ki, xoş deyir o cür şeyləri. Mən indi sevmirəm də belə. Mən izləyicilərə, maşallah izləyicim çoxdur, səni tanıyan çoxdur. Bir jurnalist kimi səni çox tanıyırlar, bir iş başında olan bir insan kimi səni. Yalçın deyəndə hamı bir söhbət hansı Yalçından gedir. Şükür. Maşallah, müğənnilər qədər tanınırsan, sən də. O popülər müğənnilər var, sən də onlar qədər tanınan bir simasan. Sən artıq tanınmış bir simaya çevrilmişsən. Yəni, maşallah, oxumursan, aktorluq eləmirsən. Amma restoranın yanı olsam, səndən istifadə eləmək lazımdır, aktor kimi. Çünki sən o aktor kimi səndə o şeylər var. Restoranlar sadəcə görsən, ucuz onun bunu da alacağını qaçırlar, amma çox əfsuslar. Məncə, səni sınasalar yaxşı olar. Sınasınlar. Mən istəyərdim. Çünki səndə o var. Aktor skill, sənin o danışığın, ses tembirində maraqlıdır efir üçün. Təşəkkür edirəm. Burada olduğuma görə demirəm. Mən bunu kənarda da deyirəm. Mənim səndən suyum, səndən deyil, çörəyim səndən deyil. Sən mənə çörəyə vermirsən, su vermirsən. Mən nə var onu deyirəm. Yəni, efirə yaraşan bir adamsan. Maşallah, Allah efirlərdən sənə sik eləməsin. Yalçını izləmək lazımdır, onun verilişləri səviyyəli olur, samballı olur, samballı insanları çağırır və kimlə nə rəftar eləmək lazımsa, o cür rəftar eləyir, o bilir hər şeyin yerini. Mən bura gələndə əziz tamaşaçılar, mənə də hara gəlsəndəm Yalçın verilişini, o biraz müqayyət oldurum, niyə? Duradım, ama heç kimi, heç niyə görə aparıcı, heç nədən öz başına ora sürükləmir. Sən özün onu orada artıb gətirirsən. Aparıcı səninlə nə işi var ki? Ki, sən özün elə şey danışkinlə ki, sən ora gəlib çıxmasın. Mən uğurlar arzu edirəm. Gör, neçə ildir bu verilişin var sənin və neçə ildir sənətdəsən. Arzum odur ki, uzun ömürlü olsun, daha da çox baxımlı olsun. Bilsən, biz və mən veriliş aparıram. O veriliş bugün var, sabah yoxdur. Amma münasibət həmişə qalır. Bunu sən özün şahid olmuşsan bir dəfə, görmüşsən də. Yəni, mən demişdim o sözü, bax gördün, veriliş uzun ömürlü olmur. Amma münasibət, əsas münasibətdir. Münasibəti gerə korlamayaq. Münasibət körlanırsa, heç. Əsas münasibətimiz olsun, mehribançılıq olsun, həyatdır, biz bugün yaşayırıq, sabah yaşamırıq. Hər şey Allahın əlindədir. Allaha əmanət olun.